Salam əziz şagirdlər, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən 149-cu səhifəni açırsınız. Bu səhifədə 6-cı tapşırıq ilə başlayacaq. Ümumiyyətlə qeyd edim ki, çalışmaların əvvəli 148-ci səhifədədir. Yəni ilk olaraq təbii ki, 148-ci səhifədəki çalışmaları işləməlisiniz. Daha sonra isə həmin çalışmaların ardını 149-cu səhifədə işləməlisiniz. 6-cı çalışma ilə başlayırıq. Nə deyir? Deyir ki, əvvəlcə toplananlardan biri, sonra isə çıxılan məhcul olan hallar üçün tənlikləri həll edin. Deməli, aşağıda tənliklər verilib. Əvvəlcə toplananlardan biri məhcul olanları seçib həll etməliyik. Daha sonra isə çıxılan hansı tənliklə məhculdursa, o tənlikləri seçib həll etməliyik. Məhcul olmaq nə deməkdir? Yəni ki, məlum deyil. Bizə məlum deyil. Biz bilmirik oradakı hansı ədəddir. Yəni, bu dairənin içində baxaq. Deyir ki, 28 çıx, 5x bərabərdir 18. Biz birinci baxmalıyıq. Bu hansı əməldir? Bu çıxma əməldir. Haradan bilirəm? Çünki ortada çıx işarəsi var da, bu çıxma əməlidir. Yaxşı. Çıxma əməlinin komponentlərini sayaq. Azalan, çıxılan, fərq. Azalan məlumdur. Fərq də məlumdur. Nə məlum deyil? Çıxılan. Yəni, çıxılan məlum deyil, məçhuldur. Deməli, bu ifadədə çıxılan məçhuldur. İndi çıxılan tapmaq üçün biz nə edirik? Bilirik də bunu ibtidai sinifdən, birinci sinifdən keçirik. Çıxılanı tapmaq üçün nə edirik? Çıxılanı tapmaq üçün, məhcul çıxılanı tapmaq üçün azalandan fərqi çıxırıq. Bu qədər sayıdə. Baxın, onlar da onu yazıblar. Məhcul çıxılanı tapmaq üçün azalandan fərq çıxılır. 5x bərabərdir 28-dən, yəni azalandan fərqi çıxıblar. Yəni 18-ə çıxıblar. 28-dən 18 çıxdıqda isə 5x bərabərdir 10 alınır. Deməli, bu nədir? İndi bu tənliyə baxaq. 5 vurulsun x bərabərdir 10. Yəni vuruq hasildir. Vuruqlardan biri yoxdursa, məhculdursa, məhcul vuruğu tapmaq üçün biz hasili məlum vuruğa, yəni digər vuruğa bölməliyik. X bərabərdir nəyə? Onu böləcəyik 5-ə, yəni hasili böləcəyik məlum vuruğa. X bərabərdir 10 bölünsün 5, x də bərabərdir 2. Yəni bu cür həll edəcəyik. Yəqin ki, ümumiyyətcə biz toplanan cəm, azalan çıxılan fərq, vuruq hasil, bölünən bölən qismət, ümumiyyətcə bu cür deməli komponentlərin nə olduğunu bilirik və hansı əməllərdə olduğunu bilirik. Əgər bilmiriksə belə xatırlayacağıq, tam şəkildə öyrənəcəyik. Birinci baxaq bu tənliklərə. Bizə nə deyir? Əvvəlcə toplananlardan biri məhcul olsun. Deməli, biz hansı əməli axtarmalıyıq? Toplama əməlini axtarmalıyıq. Birinci çıxma əməlidir, çünki ortada çıxış işarəsi var. İkinci toplama əməlidir. Deməli, birinci biz bax bu misalı, daha doğrusu bu tənliyi həll edəcəyik. Yazaq 6x üstəgəl 40 bərabərdə 64-ə. Deməli, oxuyaq. Toplama əməlidir, toplanan cəmdir. Və baxanda da görürəm ki, burada məhcul toplanan var. Yəni, birinci toplanan nədir bilmirəm. Məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxacaq. Deməli, 6x-in nə olduğunu tapmaq üçün, yəni məhcul toplananı, bilinməyən toplananı tapmaq üçün cəmdən, yəni 64-dən çıxacaq məlum olan toplananı, yəni 40-ı. 6x bərabərdir. 64-dən 40 çıxdıqda edir 24. İndi baxaq bu tənliyə. Deməli, baxıram ki, 6-nı nəyəsə vurublar, edib 24. 6x nə deməkdir? 6 vur x deməkdir də. 6-nı nəyəsə vurublar, edib 24. Deməli, bu vurma əməlidir. Və vurma əməlinin komponentləri necə idi? Vuruq, hasil. Vuruqlardan biri yoxdursa, məhculdursa, məhcul vuruğu tapmaq üçün biz hasili, yəni 24-ü, böləcəyik məlum vuruğa, yəni 6-ya. X də bərabərdir, 24-ü 6-ya böldükdə edir 4. Deməli, x 4-ə bərabərdir. Keçək növbəti tənliyə. Deyir ki, əvvəlcə toplananlardan biri məhcul olsun. Baxırıq növbəti tənliyə. Burada çıxma əməlidir. Deməli, bu bizə lazım deyil. Hələ ki, yenə çıxma əməlidir. Ortada çıxış işarəsi var. Bu da bizə lazım deyil. Növbətiyə baxırıq. Yenə çıxma əməlidir. Növbəti isə toplama əməlidir. Deməli, bunu həll edəcəyik. Gəlin, həll edək. 34 üstə gəl 8x bərabərdir 106-ya. Tənliyi oxuyaq. Toplanan cəm. Toplananlardan biri məlum deyil, məhculdur. Məhcul toplananı tapmaq üçün cəmdən, yəni 106-dan məlum toplananı, yəni 34-ə çıxacaq. 8x bərabərdir. 106-dan 34 çıxdıqda edir 72. İndi isə baxırıq ki, vurma əməli yarandı və bu nədir? Vuruq hasildir. Yəni 8-i nəyəsə vurublar, edib 72.
Məhcul vuruğu tapmaq üçün biz hasili, yəni 72-ni məlum vuruğa bölməliyik, yəni 8-ə bölməliyik. X də bərabərdir 72-ni 8-ə böldükdə 9 edir. Deməli, X-in qiyməti oldu 9. Biz əvvəlcə hansı əməldə məhcul toplanan varsa, həmin tənlikləri həll etdik. Həmin tənlikləri həll etdik və məhcul toplananları tapdıq. İndi isə keçirik çıxılanı məhcul olan tənlikləri həll etməyə. Birinciyə baxırıq. Birincini əslində özləri həll ediblər, yəni onu həll etməyə ehtiyac yoxdur. Baxın, özləri həll ediblər, ona görə həll etmirəm, keçirəm növbətiyə. Ya da həll edim, bəlkə burada səliqəli olsun, yazıram. 28 çıx 5x bərabərdir 18-ə. Bu tənliyi oxuyaq. Deməli, azalan, çıxılan, fərq. Məhcul burada nədir? Çıxılandır. Məhcul çıxılanı tapmaq üçün biz azalandan, yəni 28-dən fərqi çıxacaq. Yəni 18-i çıxacaq. 5x bərabərdir. 28-dən 18 çıxdıqda edir 10. 5-i vurublar nəyəsə edib 10. Baxın, 5 vur x, 10 edib. Vuruq, vuruq, hasil. Vuruqlardan biri yoxdursa, məhcul vuruğu tapmaq üçün biz nə edəcəyik? Hasilə, yəni 10-u böləcəyik məlum vuruğa, yəni 5-ə. X də bərabərdir. 10-u 5-ə bölsək edəcək 2. Deməli, cavab oldu 2. Keçək növbətiyə. 36 çıx. 2x bərabərdir 24-ə. Oxuyaq. Azalan, çıxılan, fərq. Baxıram ki, çıxılan məhculdur. Məhcul çıxılanı tapmaq üçün biz azalandan, yəni 36-dan fərqi çıxmalıyıq, 24-ü çıxmalıyıq. 2x bərabərdir. 36-dan 24 çıxdıqda edir 12. 2-ni vurublar nəyəsə edib 12. Yəni, vuruq, vuruq hasildir. Məhcul vuruğu tapmaq üçün, yəni x-i tapmaq üçün biz hasilə, yəni 12-ni məlum vuruğa bölməliyik, yəni 2-yə bölməliyik. X də bərabərdir 12-ni 2-yə böldükdə edir 6. Növbəti tənliyə keçək. 45 çıxılsın x bərabərdir 36. Yazıram burada. 45 çıxılsın x bərabərdir 36. Həll edək. Nədir bu? Azalan, çıxılan fərqdir. Çıxılan yoxdur. Çıxılanı tapmaq üçün, yəni məhcul çıxılanı tapmaq üçün nə edəcəyik? Azalandan, yəni 45-dən fərqi, yəni 36-nı çıxacaq. X də bərabərdir 45-dən 36 çıxsaq, eləyəcək 9. Sonuncu tənlik 88 çıx 7x bərabərdir 11 yazaq. 88 çıx 7x bərabərdir 11. Oxuyaq. Azalan, çıxılan fərq. Çıxılan məhculdur. Məhcul çıxılanı tapmaq üçün biz azalandan, yəni 88-dən fərqi çıxmalıyıq. Çıxdıq. 88-dən 11 çıxdıq. 7x bərabərdir. 88-dən 11 çıxdıq da edəcək 77. Aha, indi həll edək bunu. Vuruq, vuruq, hasil. Yəni 7-ni nəyəsə vurublar, edib 77. Məhcul vuruğu tapmaq üçün, yəni x-i tapmaq üçün biz hasili, yəni 77-ni böləcəyik məlum vuruğa, yəni 7-yə. X də bərabərdir nəyə? 77-ni 7-yə böldükdə edir 11. Birinci çalışmanın izahı bitdi. Hər bir tənliyi həll etdik. Ətraflı da izah etdik ki, həll edilməsi qaydası kimə məlum deyildisə, kimlərin yadından çıxmışdısa, yadına düşsün ki, yaza bilsin. Onsuz bilənlər yazacaq. Düzdür, bilməyənlər isə baxacaq, öyrənəcək və artıq bilmiş olacaq. Baxırıq 7-ci çalışmaya. Nə deyir? Deyir ki, Nadir tənlikləri həll edərkən məhcul toplananı, azalanı, çıxılanı, vuruğu, bölünəni, böləni tapmaq qaydalarını yaxşı bilmədiyindən səhvlərə yol verir. Fərz edin ki, Nadir sizin sinifdə oxuyur və sizdən bu qaydaların yazılı şəkildə izahını hazırlamağı xahiş edir. Siz bu yazılı izahı hazırlayın və hər bir hala aid nümunələr verməyi unutmayın. Deməli, elə bilin ki, siz müəllimsiz və məhcul toplananı, məhcul azalanı, məhcul çıxılanı, məhcul vuruğu, məhcul bölünəni, məhcul böləni tapa bilməyən, taparkən səhvlər edən Nadirə bunların tapılma qaydasını izah edəcək. Siz bir müəllimsiz artıq. Necə izah edəcəksiniz?
Təbii ki, qaydanı deyəcəksiniz, nümunələr göstərəcəksiniz və izah edəcəksiniz. Bir də bunu qeyd edim ki, ümumiyyətcə, əgər bir nəfər nəyisə yaxşı bilmirsə, daha sadə nümunələr göstərib, sadə nümunələrin üzərində izah eləmək lazımdır. Daha sonra nisbətən çətinlərə keçmək lazımdır. Bu səbəbdən mən də sadə nümunələr, sadə tənliklər yazacağım və onların üzərində izah eləyəcəm ki, yəni siz də elə eləyin. Bir şagird nəyisə bilmirsə və sizdən kömək istəyirsə, təbii ki, birinci sadə nümunə deməlisiniz. Onun üzərində qaydanı izah edib başa salmalısınız. Daha sonra artıq çətinlərə keçməlisiniz. Yaxşı, başlayırıq. Nadirə nəyi başa salmalıyıq? Məhcul toprağını tapmaq. 7. Deyirik ki, Nadir, məhcul toplananı taparkən cəmdən məlum toplananı çıxırıq. Məhcul toplananı taparkən cəmdən məlum toplananı çıxırıq. Qaydanı dedik, indi isə qaydanı izah eləyəcək. Nümunə əsasında izah eləyəcək. 1. Dedik ki, məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Deməli, toplama əməli olacaq və bu toplama əməlində toplamalardan biri məhcul olacaq. Məsələn, deyirəm, sadə nümunə göstərir. Yaxı, biz dedik, sadə nümunə göstərək. 40 üstə gəl x bərabərdir 82. Deyirəm, nadir, bu nədir? Toplama əməlidir. Toplama əməlinin komponentlərini sayaq. Toplanan, toplanan, cəm. Toplananlardan biri yoxdursa biz nə edirdik? Baxanda da görürük ki, burada məhcul toplanan var. Məhcul toplananı tapmaq üçün biz nə edirdik? İndi qayda öyrəndik də. Qayda öyrəndik ki, məhcul toplananı tapmaq üçün biz cəmdən, yəni cavabdan, məlum toplananı çıxmalıyıq. Deməli, məhcul toplananı, yəni x-i tapmaq üçün biz cəmdən, yəni 82-dən, məlum toplananı, yəni 40-ı çıxmalıyıq. X da bərabərdir nəyə? 82-dən 40 çıxırıq, edir 42. Deməli, 40-ın üstünə 42 gəldikdə 82 edir. Yəni, məhcul olan toplanan 42-yə bərabərdir. Deməli, qaydanı deyirik, məhcul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Daha sonra da belə bir sadə nümunə yazıb izah edirik ki, bəs bu cür tapılır. Yəqin ki, sizə də aydın oldu. Daha sonra ürəyiniz istəsə, nisbətən çətin nümunələr də yazıb izah eləmək eləyə bilərsiniz. Bu, sizdən asılı olan bir şeydir. Davam edirik. İndi isə məhcul azalanı tapacağıq. Deyirik, nadir, məhcul azalanı tapmaq üçün biz nə edəcəyik? Məhcul azalanı tapmaq üçün çıxılanla fərqi toplayacaq. Bir də deyirəm, məhcul azalanı tapmaq üçün çıxılanla fərqi toplayacaq. Deməli, birinci çıxma əməli yazmalıyıq. Nə cür bir çıxma əməli olmalıdır? Elə çıxma əməli olmalıdır ki, orada azalan məhcul olsun. Yəni, x olsun və yaxud da a olsun, fərqi yoxdur. Azalan nədir bilmirəm. Amma bilirəm ki, bu x-dan tutaq ki, bir ədəd deyək, 3 çıxdıqda edir 28. Aha, aydındır. Baxıram, çıxma əməlidir. Çıxma əməlinin komponentləri azalan, çıxılan, fərqdir. Azalan yoxdur, azalan məhculdur. Biz də qayda öyrəndik ki, məhcul azalanı tapmaq üçün, məhcul azalanı tapmaq üçün, yəni bu x-i tapmaq üçün biz çıxılanla fərqi, yəni 28-i toplamalıyıq. X də bərabərdir. 3-ün üstünə 28 və yaxud 28-in üstünə 3 gəlsək, eləyəcək 31. Deməli, məhcul azalan 31-ə bərabərdir. Qaydanı izah edirik, qaydanı deyirik, daha sonra qaydaya uyğun nümunə göstəririk və izah edirik ki, bu cür tapırlar. Keçək, indi məhcul çıxılanı tapaq. Deməli, çıxma əməlidir və burada artıq çıxılan məlum olmayacaq, yəni məhcul olacaq. Deyirik ki, məhcul çıxılanı tapmaq üçün, nədir? Məhcul çıxılanı tapmaq üçün biz azalandan fərqi çıxmalıyıq. Yazaq. Məsələn, 35 çıx x bərabərdir 30. Sadə nümunə əsasında izah edirik də. Deyirik ki, bu nə əməlidir? Çıxma əməlidir. Çıxma əməlinin komponentləri hansılardır? Azalan, çıxılan, fərqdir. Nə yoxdur burada? Çıxılan yoxdur. Nəyi bilmirəm? Çıxılanı bilmirəm. Deməli, çıxılan məhculdur, x-dir. Bilmirəm nədir? 35-dən nə çıxmışam, bilmirəm. 35-dən nəsə çıxmışam, edib 30. Mən çıxılanı, yəni məhcul çıxılanı tapmaq üçün nə etməliyəm? Artıq qayda öyrənmişik. Məhcul çıxılanı tapmaq üçün, yəni x-i tapmaq üçün biz azalandan, yəni 35-dən fərqi çıxacağıq, yəni 30-u çıxacağıq. X də bərabərdə 35-dən 30 çıxdıqda edir 5. Deməli, çıxılan 5-ə bərabər imiş. Bitti. İndi isə məhcul vuruğu tapacaq. Deyirik, nadir, məhcul vuruğu tapmaq üçün biz hasili
məlum vuruğa bölməliyik. Məçul vuruğu taparkən hasil məlum vuruğa bölünür. Baxın, komponentlərin adına baxırıq. Vuruqdur, hasildir. Deməli, vurma əməli yazmalıyıq. Məsələn, tutaq ki, 21 vur x bərabərdir 63-ə. Deyirəm, hansı əməldir? Vurma əməldir. Vurma əməlinin komponentləri hansılardır? Gəlin, sayaq. Vuruq, vuruq, hasil. Baxırıq ki, vuruqlardan biri məhçuldur. Məhçul vuruğu tapmaq üçün biz nə edirik? Qayda öyrəndik də. Məhçul vuruğu tapmaq üçün hasili, yəni 63-ü, məlum vuruğa bölürük. Yəni 21-ə bölürük. X də bərabərdir. 63-ü 21-ə böldükdə edəcək nə? 3. Deməli, məhçul vuruq 3-ə bərabərdir. Bitdi. İndi isə məhçul bölünəni tapacaq. Yazaq 5. Bölünən hansı əməldədir? Bölmə əməlindədir. Məhçul bölünəni tapmaq üçün nədir? Biz məhçul bölünəni tapmaq üçün bölənlə qismətin hasilini tapmalıyıq. Yəni, böləni qismətə vurmalıyıq. Bu qədər sadədir. Deməli, məhçul bölünən dediyimiz üçün bölünən məhçul olmalıdır. X olmalıdır, bilmirik nədir. X-i nəyəsə bölürük. Deməli, daha doğrusu məhçul bölünəndir. Bölünən X-dir. Nəyisə, tutaq ki, hər hansısa bir ədəd deyək. Nəyisə, 2-yə bölürük. Edir 9. Aha. Deyirəm, bunu hansı əməldir? Bölmə əməldir. Bölmə əməlinin komponentlərini sayaq. Bölünən, bölən, qismət. Nə məlum deyil? Nədir məhçul? Bölünən məhçuldur. Bilmirik də x nədir? X-i 2-yə bölmüşük, edib 9. Amma nəyi bölmüşük, bilmirik. Məhçul bölünəni tapmaq üçün biz nə edirik? Qayda öyrəndik. Məhçul bölünəni tapmaq üçün böləni, yəni 2-ni vuracağıq qismətə. X də bərabərdir 2-ni 9-a vursaq, edəcək 18. Deməli, bölünən 18 imiş. Bunu da öyrəndik. İndi isə məhçul bölənin tapılma qaydasını izah edəcək Nadirə. Başlayaq. Deyirik ki, Nadir, məhçul böləni tapmaq üçün biz bölünəni qismətə bölməliyik. Nümunə yazaq. Baxın, böləndən danışıram, bölünəndən danışıram, qismətdən danışıram. Deməli, bölmə əməli yazacaq. Məsələn, 72-ni bölürük x-a, edir 8. Deyirəm ki, bax, bu bölmə əməldir. Birinci komponent bölünəndir. İkinci komponent böləndir. Üçüncü isə, bu cavab isə nədir? Qismətdir. Yəni, biz 72-ni nəyəsə bölmüşük, edib 8. Bölünən, bölən, qismət. Məhçul olan nədir? Böləndir. Məhçul böləni tapmaq üçün biz nə etməliyik? İndi öyrəndik. Məhçul böləni tapmaq üçün. Bölünəni, yəni 72-ni qismətə bölməliyik. X də bərabər 72-ni 8-ə böldükdə edəcək 9. Deməli, məhçul bölən 9 imiş. Bitdi. 7-ci tapşırıqın izahı bu qədər. İstərsəz daha çətin nümunələr əsasında da izah edə bilərsiniz. Yəni, sadə nümunə yazıb izah edirsiniz. Daha sonra bir başqa çətin nümunədə özünüz göstərirsiniz. Bu, sizdən asılı olan bir şeydir. Baxırıq 8-ci çalışmaya. Deyir ki, tullantıların toplanması tədbirində 10 şagirdin hər biri eyni sayda olmaqla cəmi 550 plastik butulka topladılar. Bir şagirdin topladığı butulkaların sayını hansı tənlikləri həll etməklə tapmaq olar? Aşağıda tənliklər verilib, heç tənliyə baxmadan özümüz məsələyə uyğun tənlik qurmağa çalışaq ki, biz olsaq bu məsələni necə həll edərik? Yaxşı, özümüz tənlik qursaq birbaşa cavabı tapmış olacaq. Başlayaq. Birinci məsələni tam mənimsəyik. Nə deyil bizə? Tullantıların toplanması tədbirində 10 şagirdin. Hər biri, deməli, neçə şagird var imiş? 10 şagird var imiş və hər biri eyni sayda olmaqla cəmi 550 plastik butulka topladı. Nə məlumdur bizdə? 10 şagird var. Bunlar nə edir? Bu şagirdlər plastik butulkalar toplayırlar. Yaxşı. 10 şagird hərəsi nə qədər toplayır? Bilirəm, bilmirəm. Yazıblar ki, burada hər biri eyni sayda olmaqla. Deməli, hər biri eyni sayda butulka toplayır. Amma nə qədər toplayır? Bilmirəm. Bir nəfər nə qədər toplayır? Bilmirəm. Bilmədiyim üçün x ilə işarə edirəm, məhçul da bilmirəm.
10 şagird var. Hər hansı X sayda butulka toplayır və cəmi neçə edir? Cəmi 550 plastik butulka edir. Bir şagirdin topladığı butulkaların sayını hansı tənlikləri həll etməklə tapmaq olar? İndi həll edək də, çox asandır. 8-i 2 tənliklə həll etmək olar. Birincisini yazacağım. Deməli, deyirik ki, neçə şagird var? 10 şagird var. Hərəsi nə qədər butulka toplayır? Bilmirəm. Amma bilirəm ki, eyni saydadır. Yəni, bir nəfər nə toplayırsa, digərlər də o qədər toplayır. Hərəsi eyni sayda butulka topladığı üçün butulkaların sayını x ilə işarə edirəm. İndi belə fikirləşin. Məsələn, 10 nəfər, 5 nəfər var. Deyirəm ki, hərəsi 2 butulka toplayırsa, cəmi neçə butulka toplayır? 5 dənə ki, düzdür. Hərəsi 5 nəfər deyil. 1, 2, 3, 4, 5. Hərəsi 2 butulka toplasa, neçə dənə 2 eləyir? 5 dənə 2 eləyir də. Ya 5 dənə 2-ni toplayaram, ya da 5-i vuraram 2-yə, taparam ki, 10 butulka topladılar. İndi bizə butulkaların sayı verilməyib. Yəni, bir nəfər neçə butulka toplayır verilməyib. Amma butulkaların cəmi nə qədər olduğu verilib. Yəni, toplamda cəmi nə qədər toplayıblar, bu verilib. Deməli, mən başa düşürəm ki, 10 şagird var və hərəsi x sayda toplayır və cəmi neçə edir? 550 plastik butulka edir. Deməli, 10 şagird hərəsi x sayda toplayırsa, biz butulkaların sayını tapmaq üçün neyəyərik? 10 dənə x-ı toplayarıq. Deməli, və yaxud da ki, 10 dənə x-ı toplamırıq, onu vururuq x-a. Fərqi var, yoxdur. Bunu bilirik. Onu vururuq x-a, edir nə? 550 butulka. 10 şagird var. Hərəsi x sayda toplasa 10 dənə x olar. 10 vur x olar. 10 vur x də nəyə bərabərdir? 550-yə bərabərdir. Yəni, butulkaların ümumi sayına bərabərdir. İndi bunu həll edək. 10-u vurublar nəyəsə edib 550, x də bərabərdir. 550-ni 10-a bölürəm, edir 55. Deməli, hərəyə 55 butulka düşür. Butulkaların sayını tapmaq üçün biz 10 vurulsun x bərabərdir 550-dən istifadə etdik. Yəni, şagird sayını vurduq. Hər şagird neçə butulka toplayırsa ona və etdi 550. Cavab oldu 3. Üçüncü tənlik. Baxın, yazdıq. İndi, başqa bir dənə tənliklə də həll etmək olar bunu. Necə? Deməli, biz bilirik ki, ümumilikdə neçə butulka toplanır? 550 butulka toplanır. Neçə şagird var? 10 şagird var, düzdür? Biz tənlik qururuq da, tənlik qurmalıyıq. Yaxşı. Hər şagird neçə butulka toplar? Bilirəm, bilmirəm. X. Amma mən bilirəm ki, butulkaların sayını bölsəm bir şagirdin topladığı butulkaların sayına taparam şagirdlərin sayını, yəni onu. Baxın, bu şəkildə də həll etmək olar. Neynədik? Cəmi nə qədər toplayıblarsa 550-ni böldük bir nəfərin topladığı butulkaların sayını və tapdıq şagirdlərin sayını. Yəni 10 dənə x olacaq da burada. 10 dənə x eləyəcək 550. İndi bunu həll edək. Bölünən bölən qismət. Məhcul olan böləndir. Böləni tapmaq üçün biz bölünəni, yəni 550-ni bölməliyik nəyə? Qismətə. X də bərabərdir. 550-ni 10-a böldükdə edir 55. Deməli, 550-nin içində 10 dənə 55 var. Yaxşı, biz bunu tapdıq. Deməli, növbəti tənliyimiz oldu 4. Bitdi. Digərlər də buna uyğun deyil. Baxıb müzakirə də eləyə bilərik. Yazıblar ki, 550 çıx, X bərabərdir 11. 11-in aidiyyatı var. Yəni, 11 şagird yoxdur. Axı, biz nə ediblər? 550-dən hər şagird nə qədər butulka toplayıb x sayda? 550-dən x çıxıblar, edib 11. 11 şagird deyil, axı, 10 şagirddir. Bu tənliklə alınmaz. Keçirik ki, 55-i vurublar x-a, edib 110. Birincisi, 110 yoxdur burada heç. 550 butulka var. İkincisi də ki, 55-i hardan alıblar? 55 nəyə göstərir burada? Heç nə. Yəni ki, bu da məsələyə aid deyil. Bu iki tənliklə məsələni həll etmək olar. Keçək 9-cu çalışmaya. Məsələləri tənlik qurmaqla həll edin. Başlayaq. Birinci. Əlinin 32 manat pulu var idi. O, hər birinin qiyməti 3 manat olan bir neçə idman köynəyi aldıqdan sonra 8 manat pulu qaldı. Əli neçə köynək aldı? Deməli, biz nəyə tapmalıyıq? Əli neçə köynək alıb, onu tapmalıyıq. Şərtdə, yəni verilmiş bu mətndə, bu məsələdə nə məlumdur? Oxuyaq. Deyir ki, Əlinin 32 manat pulu var idi. Nə qədər pulu var imiş? 32 manat pulu var imiş. Nə edir Əli? O, hər birinin qiyməti 3 manatdan, yəni hər birinin qiyməti 3 manat olan bir neçə idman köynək alır. Deməli, Əli 32 manat pulu var və birinin qiyməti 3 manatdan bir neçə idman köynəyi alır. Neçə
idman köynəyi alır. Bilirəm, bilmirəm. Bilmədiyim üçün idman köynəklərinin sayını x ilə işarə edirəm. Yəni x sayda idman köynəyi alır. Amma bilmirəm də sayı neçədir. Ona görə x deyirəm. Amma bilirəm ki, idman köynəklərinin biri neçədir? 3 manatadır. İndi mən deyirəm ki, özümə ayaqqabı alıram və yaxud özümə tutaq ki deyirəm köynək alıram. Və deyirəm ki, köynəyin birinin qiyməti 5 manatdır. Mən özümə 3 dənə köynək almışamsa, 3 dənə köynəyə neçə manat pul vermişəm? 1 dənə köynəyə 5 manatdırsa, 3 dənə köynəyə 3 dəfə 5 olar da. Yəni 3 dənə 5 olar. 3-ü vuraram 5-ə eləyir 15 manat. Deməli mən 3 köynəyə 15 manat pul vermişəm. Yaxşı? İndi mən başa düşürəm ki, o hər birinin qiyməti 3 manat olan x sayda köynəyə alıb. Bilmirik də nə qədər. Amma bilirəm ki, o bu köynəklərin birinə nə qədər pul verir? 3 manat verir. Birinə 3 manat verirsə, x sayda köynəyə nə qədər verəcək? X vurulsun 3, yəni 3 vurulsun x sayda pul verəcək. Yaxşı, deməli, köynəklərə verilən pul tapmaq üçün biz nə etməliyik? Köynəklərə verilən pulu tapmaq üçün biz nə etməliyik? Bir köynəyə verilən pulu vurmalıyıq köynəklərin sayına, yəni x-ə eləyəcək 3x. Bu köynəklərə verilən pulun miqdarıdır. Aydındır. Deyir ki, 32 manat pulu var. O 3 manatdan bir neçə idman köynəyi alır və köynəklərə pulu ödədikdən sonra nə qədər pulu qalır? 8 manat pulu qalır. Başa düşdüm. Deməli, 32 manat pulu var. Köynək aldıqdan sonra 32 manatı verir, köynəklərin pulunu çıxırlar və nə qədər pul qalır? 8 manat qalır. Yazaq, 32 manat pulu var. Bir dəqiqə su için. Aha. Manat pulu var. 3 manatdan bir neçə köynək alır? X sayda köynək alır və X sayda köynəyə nə qədər pul verir? 3 vurulsun X sayda pul verir. 32 manatdan köynəklərə verilən pul, yəni bu 3X çıxılır və nə qədər qalır? 8 manat pul qalır da. Bitti, bu qədər sadə. Tənliyimizi qurduq. Yazaq bir də. Deməli, 32 manatdan köynəklərə verilən pulu çıxsaq, qalacaq əlində qalan pulu, yəni 8 manatı. İndi tənliyi həll edək. Azalan, çıxılan, fərq. Baxın, azalan, çıxılan, fərq. Çıxılan məhçuldur. Məhçul çıxılanı tapmaq üçün biz azalandan, yəni 32-dən fərqə çıxmalıyıq. 3x bərabərdir. 32-dən 8 çıxsaq edəcək 24. İndi baxırıq, 3-ü nəyəsə vurublar, edib 24. Yəni, vuruq hasildir. Vuruqlardan biri yoxdursa, hasili, yəni 24-ü, böləcəyik məlum vuruğa, yəni 3-ə. X də bərabərdir. 24-ü 3-ə bölsək edəcək 8. Deməli, x-i nə ilə işarə etmişik? Köynəklərin sayı ilə. Deməli, neçə köynək alıb əli? 8 dənə köynək alıb. Baxın, 8 dənə köynək alsa birini 3 manatdan nə qədər pul verəcək? 3 dənə 8, yəni ki 24 manat pul verəcək, düzdür. Sonra 32 manat pulu yoxdur, 24 manata çıxsaq nə qədər qalacaq? 8 manat qalacaq, deməli düzgün həll etmişik, bitdi. Keçirik ikinciyə. Deyir ki, fikrimdə bir ədəd tutmuşam. Aha. Bu ədəd özündən 2 dəfə böyük olan ədədlə toplayıb, cəmdən 4 çıxsaq 23 alınar. Fikrimdə tutduğum ədəd neçədir? Yaxşı. Bir də başdan oxuyaq. Deyir ki, fikrimdə bir ədəd tutmuşam. Hansı ədəddir bilirəm, bilmirəm. Bilmədiyim üçün x ilə işarə edirəm. Yəni ki, fikrimdə tutduğum ədəd bilmirəm nədir. Bilmədiyim üçün x ilə işarə etdim. Bu ədəddən, yəni baxın bu x-dən, bu ədəddən, yəni x-dən, bu ədəddən, daha doğrusu bu ədədi, yəni x-i, Özündən, yəni nədən? Özündən yəni nəyi nəzərdə tutur? Bu ədədi özündən, özündən dedikdə özü nəzərdə tutulur da, yəni x nəzərdə tutulur. Deyir ki, bu ədədi özündən, yəni x-dən, 2 dəfə böyük olan ədədlə toplayıb. Deməli, bu ədədi x-ı, bunun özündən 2 dəfə böyük olan ədədlə toplamalıyam. Yəni, nəylə toplamalıyam? 2x ilə toplamalıyam. Həqiqətən də bu 2x, x-dən 2 dəfə böyükdür. Bu ədəd, baxın bu ədəd. Özündən 2 dəfə böyük olan ədədlə nə etməliyik? Toplamalıyıq. Çünki şərtdə onu yazıblar. Deyir ki, bu ədədi, yəni x-i, özündən 2 dəfə böyük olan ədədlə, yəni 2x ilə toplayıb cəmdən, baxın yazıblar, cəmdən 4 çıxsaq, yəni bu cəmdən, baxın bu cəmdən 4 çıxsaq, 23 alınacaq, yəni cavab 23 olacaq. Fikrimdə tutduğum ədəd hansıdır? Heç nə, bu tənliyi həll edək. Nədir bu? Azalan,
çıxılan fərqdir. Məhcul olan azalandır. Azalanı tapmaq üçün nə edəcəyik? Onu fikirləşirik. Əvvəlcə mötərizənin içinə baxaq. X ilə 2x-i topladıqda edir 3x. Çıx 4. Bərabərdir 23. İndi baxaq. Azalan, çıxılan fərq. Azalan yoxdursa, məhcul azalanı tapmaq üçün biz nə edəcəyik? Biz çıxılanla fərqi toplayacağıq. 2x bərabərdir. 2x yox, 3x bərabərdir. Deyəm. 4 ilə 23-ü topladıqda edəcək 27. İndi baxırıq, 3-ü nəyəsə vurublar, edib 27. Yəni, vuruq hasildir. Vuruqlardan biri yoxdursa, məhculdursa, məhcul vuruğu tapmaq üçün biz hasili, yəni 27-ni məlum vuruğa, yəni 3-ə bölməliyik. X də bərabərdir nəyə? 27-ni 3-ə bölsək, edəcək 9. Deməli, X, yəni fikrimdə tutduğum ədəd 9-dur. İndi gəlin, yerinə qoyaq, tapaq görə düzmə edirik. Burada edirəm. Deməli, fikrimdə tutduğum ədəd 9-dur. Deyir ki, bu ədədi, yəni 9-u, özündən 2 dəfə böyük olan ədəddə, 9-dan 2 dəfə böyük olan ədəd hansıdır? 9 vur 2, yəni 18-dir. Deyir, bu ədədi özündən 2 dəfə böyük olan ədədlə toplasaq, 9-un üstünə 18 gəlsə, eləyəcək 27 və alınan bu cəmdə 4 çıxsaq, yəni 27-dən 4 çıxsaq, 23 alınar. Düz mü deyir? Bəli, düz deyir. Həqiqətən də həll etdik, düz dedir. Deməli, tənliyimiz düzdür. Keçək 3-cüyə. Əvvəlcə lövhəni silim. Baxırıq 3-cüyə. Nə deyir? 9-cu tapşırığın 3-cüsü. Deyir ki, Aytən bacısından 2 yaş böyükdür. İndi onların yaşlarının cəmi 28-dir. Aytənin və bacısının yaşlarını tapın. Yaşı neçədir? Bunu soruşur bizdən. Aytənin və bacısının neçə yaşı var? Düzgün oxuyaq, sağ olun. Aha. Deməli, kimlər var? Aytən və bacısı var. Yazaq. Aytən və bacısı. Bacı. Bizə deyir ki, Aytən bacısından 2 yaş böyükdür. Aytən bacısından 2 yaş böyükdür. Aytən böyükdür. Kimdən bacısından? Neçə yaş? 2 yaş. Bacının yaşı nədir bilirəm? Bilmirəm. Bilmədiyim üçün X ilə işarə edirəm. Amma bilirəm ki, Aytən bacıdan 2 yaş böyükdür. Deməli, mən bacının yaşının üzərinə, yəni X-in üzərinə 2 əlavə etsəm, Aytənin yaşını alaram. Bitti. İndi onların yaşlarının cəmi 28-dir. Deməli, Aytənin yaşı ilə bacısının yaşını toplasaq, edəcək 28. Aytən və bacının yaşlarını tapın. Tapaq. Başa düşdük ki, Aytənin yaşının üzərinə bacısının yaşına gəlsək, eləyəcək 28. X ilə X-i toplasaq, edəcək 2X. Üstə gəl 2 bərabərdir 28. Toplanan, cəm toplananlardan biri yoxdursa, cəmdən digər məlum toplanan çıxırıq. 2X bərabərdir 28-dən, yəni cəmdən. Məlum toplanan çıxırıq, yəni 2-ni çıxırıq. 2X bərabərdir 28-dən 2 çıxdıqda, bir dəqiqə. (28-dən 2 çıxdıqda edir 26. 2-ni nəyəsə vurublar edib 26. Yəni, vuruq hasil gözü ilə baxırıq. Çünki elədir, 2-ni nəyəsə vurublar edib 26. Vuruqlardan biri məhculdursa, məhcul vuruğu tapmaq üçün hasili, yəni 26-nı böləcək məlum vuruğa, yəni 2-yə. X də bərabərdir. 26-nı 2-yə bölsəm, edəcək 13. X nəyi göstərir? 13-ü göstərir, yəni 13-dür. Və X kimin yaşıdır? Bacının yaşıdır. Biz bacının yaşını tapmışıq, qaldı kim? Aytən. Aytənin yaşını tapmaq üçün yerinə qoyub tapacaq. Bilirik ki, Aytən bacıdan 2 yaş böyükdür. Aytən. Yəni, Aytənin yaşı bacının yaşından 2 yaş böyükdür. Yəni, biz X-in üzərinə, yəni 13-ün üzərinə 2 gəlsək, edəcək Aytənin yaşı, yəni 15. İstəyirsiniz, yerinə də qoyaq, tapaq. Baxın. Bacının yaşı 13 olsa, Aytənin yaşı 15 olsa, bunların ikisinin bir yerdə cəmi nəyə bərabər olacaq? 13-dən 15 toplasaq, edəcək 28, deməli düzgün həll etmişik. Keçək növbəti çalışmalara. Aha. Baxaq növbəti çalışmalara. Deməli, yazıblar təkrar çalışmalar. Artıq təkrar çalışmalar işləyəcəyik. Birinci çalışmayla başlayaq. Yaxınlaşdırıb edə bilərik. Deməli,
Baxırıq birinci çalışmaya. Deyir ki, buraxılmış mötərizələri elə yazın ki, bərabərliklər doğru olsun. Deməli, biz buraxılmış mötərizələri tapmalıyıq, amma nə olmalıdır? Mötərizəni elə qoymalıyıq ki, bərabərlik doğru olsun. A-ya baxırıq. Bu misalı necə həll edərdik? Birinci vurma əməlini həll edərdik. 6-nı 1-ə vurardıq. Sonra 11-dən 6 çıxardıq. Edərdi 5. 5-in üstünə 4 gələrdi. Edərdi 9. Deməli, düzgün deyil də, mötərizəni qoymalıyıq. Fikirləşirəm ki, hardan qoyum. Baxın, əgər mötərizə olmasa, birinci 6 vur 1-i həll edərəm. Deyirəm ki, 11-lə 6 mötərizəyə alım. Eləyir nə? 11-dən 6 çıxsam, edər 5. Sonra 5-i 1-ə vursam, edər 5. 5-in üstünə 4 gəlsəm, 9 edər axı. 1 eləmədi. Deməli, düzgün qoymadım. 6 ilə 1-i mötərizəyə almağa ehtiyac var? Yox. Çünki biz onsuz da mötərizəyə almasaq da, yəni mötərizəyə almasaq da, birinci 6 ilə 1-i edəcək. Düzdürmü? Yəni 6 vur 1-i həll edəcək də. Çünki vurma əməli daxı ona görə. Deyirəm, gəlin 1 ilə 4-ü mötərizəyə alaq. Aldıq. 1-in üstünə 4 gələcək. Birinci mötərizənin içini həll edəcək. Eləyəcək 5. Sonra 6-nı 5-ə vuracaq. Çünki birinci vurma əməli yerinə yetirilir. Mötərizənin içini yerinə yetirdikdən sonra bura olur 5. 11 çıx, 6 vur 5. Birinci vurmanı yerinə yetirəcək. 6-nı 5-ə vuracaq 30. 11-dən 30 balaca ədəddən böyük ədəd. Bu da alınmadı. Fikirləşirəm ki, başqa nə cür eləyə bilərəm? Deyirəm, 6 vur 1, üstə gəl 4-ü mötərizəyə alıb. Gəlin hesablayaq. Təbii ki, birinci mötərizənin içini yerinə yetirəcək. 6-nı 1-ə vuracaq. Və mötərizənin içində də birinci vurma əməlini yerinə yetirəcək də. Bunu əzbər bilirik. Bəli. 6-nı 1-ə vuracaq 6, üstünə 4 gələcək 10. Sonra, deməli, mötərizənin cavabı 10 elədi, düzdür? Mötərizələr artıq bitdi də, mötərizəni həll elədi, elədi 10. 11-dən də 10 çıxacaq, eləyəcək 1. Deməli, düzgün tapmışıq. Mötərizə harada qoyulmalıdır? 6 vur 1, üstə gəl 4. Bu, mötərizənin içində yazılmalıdır ki, düzgün cavab alınsın. Bərabərlik doğru olacaq. Keçirib B-yə. İndi, mötərizə qoymamış, bu necə həll edərik? Təbii ki, birinci vurma əməlini həll edərik. 4-ü 2-yə vuraq 8, 30-dan 8 çıxarıq. Eləyər nə? 30-dan 8 çıxsaq, eləyər 22. 22-nin üstünə 5 gəlsə, 27 eləyər. Deməli, belə alınmır. Mötərizə qoymalıyıq. Fikirləşirəm, nə cür qoyaq? 30-dan 4-ü mötərizəyə alsam, görürsünüz, vurmanı bu dəfə yerinə yetirməyəcəm. Mötərizənin içini yerinə yetirəcəm. 30-dan 4 çıxıram. 26. 26-nı 2-yə vursam, 52. 52-nin üstünə 5 gəlsəm, 57 heç uyğun deyil. Deməli, düzgün qoymadım mötərizəni. 4-lə 2-ni mötərizəyə yazam. Onsuz mötərizəyə yazmasam da birinci vurmanı yerinə yetirəcəydim deyə yazmıram. Deyirəm ki, gəlin belə eləyək. 4-ü vuraq 2-yə, bayaqki kimi də üstünə 5 gələk. 4-ü 2-yə vurdum 8, 8-in üstünə 5 gəldim 13, 30-dan 13 çıxsam 2 eləmir, axı deməli səhv eləmişəm. Onda belə eləyək, 2 ilə 5-i mötərizəyə alaq, aldıq. Birinci mötərizənin içi yerinə yetiriləcək. 2-nin üstünə 5 gəldim 7, sonra nə olacaq? 30 çıx, 4 vur 7 alınacaq. Sonra nə edəcək? Vurmanı yerinə yetirəcək. 4-ü vuracaq 7-yə 28, 30-dan 28 çıxacaq, eləyəcək 2. Deməli, mötərizə harada qoyulmalıdır? 2 üstə gəl, 5 mötərizəyə alınmalıdır. Belə, düzgün aldıq. Keçək C-yə. Yəni, siz də bir-bir eləyin də, birdən-birə baxıb mötərizəni düzgün tapa bilmərsiniz ki, bir-bir eləyin, mötərizələri qoyun, görün, harada qoysan alınar. Ondan sonra düzgün mötərizəni tapa biləcəksiniz ki, yəni harada qoymaq lazımdır. Keçirik C bəndinə. Deməli, C bəndinə baxırıq. Birinci nə edirik? 64-ü bölərik 2-yə. Aldığımız cavabı vuraraq 4-ə, sonra bölərik 2-yə. Düzdür. Biz mötərizə qoymalıyıq. Fikirləşirəm ki, harada qoyum. 64-lə 2-ni mötərizəyə almağa ehtiyacı var? Yox. Çünki onsuz da biz bu misalı həll eləsək, birinci 64-ü 2-yə bölərik də, sırayla gedərik. Çünki başqa bir əməl yoxdur ki, burada bölmədir, vurmadır. Sırayla gedib həll eləyəcək. Sonra 64 böl 2 vur 4-ü də mötərizəyə almağa ehtiyac yoxdur. Çünki onsuz sırayla həll eləyəcəkdik də. 64-ü 2-yə böləcəkdik, vuracaq da 4-ə, sonra böləcəkdik 2-yə. Düzdür. Deməli, belə də lazım deyil. Fikirləşirəm ki, 2 ilə 4-ü mötərizəyə alım. 2 ilə 4-ü mötərizəyə alsam, birinci təbii ki, 2 vur 4-ü eləyəcəm, mötərizənin içini eləyəcəm. 2-ni vursam 4-ü eləyəcək 8, 64-ü 8-ə bölsəm eləyəcək 8, 8-i də 2-yə bölsəm eləyəcək 4. Deməli, mötərizəni burada qoymalıyam. Bitti. Keçək növbəti çalışmaya. İkinci çalışma. Deyir ki, onda birlərə qədər yuvarlaqlaşdırmaqla ifadələrin qiymətini tapın. Neçəyə qədər? Onda birlərə qədər yuvarlaqlaşdırmaqla. Onda birlər nədir? Kəsr hissədə olur. Düzü yadımıza düşdü yəqin ki. Başlayaq, yuvarlaqlaşdıraq və həll edək. İkinciyə baxırıq, A bəndinə. Deməli, köçürürsünüz, bərabər qoyursunuz, başlayırsınız yuvarlaqlaşdırmağa. Birinci baxırıq, 68 tam
1000-də 75-ə. Yaxınlaşdırım, yuvarlaqlaşdırım hər birini, daha sonra birbaşa köçürüb həll edək. Nə edirik? 1/10-lara qədər yuvarlaqlaşdırırıq. Düzdürmü? Deməli, 1/10-lar dediyi üçün tez 1/10-lar mərtəbəsini tapırım. Bura. 1/10, 1/100, 1/1000. 1/10-lar mərtəbəsinə qədər yuvarlaqlaşdırdığım üçün bu mərtəbədə duran rəqəmin sağındakı ilk rəqəmə baxıram. Sağındakı ilk rəqəm 7 olduğu üçün bu mərtəbədə duran rəqəm bir dənə artacaq, olacaq 1. Sağındakılar 0-la əvəz olunacaq, solundakılar isə olduğu kimi yazılacaq. 8, 6. Kəsirsənin sondakı 0-lar bizə lazım deyil deyib siləcək. Yuvarlaqlaşdırdıq, elə də 68 tam 1/10. Keçək növbəti. 56 tam 1000-də deməli 56 tam 10 1000-də 894. Aha, düz dedik. 56 tam 1000-də 894-ü 1/10-lara qədər yuvarlaqlaşdırırıq. 1/10-lar mərtəbəsində duran rəqəm 8-dir. 8-in sağındakı ilk rəqəm 9 olduğu üçün 8 bir dənə artacaq, olacaq 9. Sağındakılar 0 olacaq, solundakılar olduğu kimi yazılacaq. 6 5. Kəsirsənin sondakı sıfırlar bizə lazım deyil deyib silirik. Keçək növbəti 1/10-lara qədər yuvarlaqlaşdırırıq. Yuvarlaqlaşdıraq. 1/10-lar mərtəbəsində duran rəqəm 1-dir. 1-in sağındakı ilk rəqəm 3-dür. 3 olduğu üçün 1 artmayacaq, olduğu kimi qalacaq və sağındakılar, yəni bu 1-in sağındakılar 0-la əvəz olunacaq, solundakılar olduğu kimi qalacaq. Qaldı. Aha. Kəsirsənin sondakı sıfırlar bizə lazım deyil deyib silirik. Cavab oldu 45.1. İndi yazaq. Yazaq və həll edək. Qələmimizi qalınlaşdırırıq və həll edirik. Birincini yuvarlaqlaşdırdıq, elədi nə? 68 tam 1/10. Çıx. Nə? 56 tam 1/9. Üstə gəl 45 tam 1/1. Təxmini cavabı tapırıq da yuvarlaqlaşdırma edirik. Aha, indi 68 tam 1/10-dən çıxaq 56 tam 1/9-u. Çıxaq. 1-dən 9 çıxa bilmirik. 1 onluq qoyduq 11. 11-dən 9 çıxsaq 2. Tam hissəyə keçirik. Vergülümüzü yazdıq. 7 qalıb burada. 7-dən 6 çıxırıq 1. 6-dan 5 çıxırıq edir 1. 11 tam 1/2 yaranır. Düzdür. Üstə gəl 45 tam 1/10. Bu da bərabərdir nəyə? Hesablayaq. 11 tam 1/2 ilə 45 tam 1/10-ü toplasaq. Deməli eləyəcək. 56 tam 1/3. Bitti. Keçək növbəti, yəni B bəndinə. Deməli, 24 tam 1/4-ü 1/10-lara qədər boğazım ağrıyır, biraz özür istəyirəm. 1/10-lara qədər yuvarlaqlaşdıracaq. Tapaq 1/10-ləri. Budur. 1/10-lar mərtəbəsində duran rəqəmin sağındakı ilk rəqəm 0 olduğu üçün 0 artmayacaq, olduğu kimi qalacaq. Sağındakılar 0-la əvəz olunacaq, solundakı isə olduğu kimi yazılacaq. Yazıldı. Kəsirsənin sondakı 0-lar bizə lazım deyil deyib silirik. Cavab nə oldu? 24. B-yə baxırıq. 24. Vur 4. Çıx nə? 45 tam 28%, düzdür. Və biz nə edirik? Bunu 1/10-lara qədər yuvarlaqlaşdırırıq. 1/10-lar mərtəbəsində duran rəqəm 2-dir. 2-nin sağındakı ilk rəqəm 8 olduğu üçün 2 bir dənə artacaq, olacaq 3. Sağındakılar 0-la əvəz olunacaq, solundakılar isə olduğu kimi yazılacaq. Yəni vergül 45. Kəsirsənin sondakı 0 bizə lazım deyil deyib silirik. Cavab oldu 45 tam 1/3. Bu da bərabərdir. İndi həll edək. 24-ü 4-ə vursaq 96. Burada düzgün təxminə bərabər qoyuruq. Aha. 24-ü 4-ə vururuq 96. Çıxırıq 45 tam 1/3-ü. Bərabərdir. Deməli 96-dan çıxırıq 45 tam 1/3-ü. Tamı tamın altına yazırıq. Kəsir kəsirin altında. Və deməli kəsirsədəki rəqəmlərin sayını bərabərləşdirmək üçün bura vergül yazıb 0 əlavə edirik. 0-dan 3 çıxa bilmirik. 1 onluq verdik. 10-dan 3 çıxırıq. Edir 7. Tam hissəyə keçirik vergül. 5 qalıb burada. 5-dən 5 çıxırıq 0. 9-dan 4 çıxırıq 5. Cavab oldu 50 tam 1/7. Bitdi. Keçirik növbətiyə. Yəni 3-cüyə. Yenə bildim bitiririk, amma hələ var imiş. Baxaq üçüncüyə. Deyir ki,
Səbinin 25 faizi ilə 124'ün 25 faizini müqayisə edin. Səbinə deyir ki, cavablar bərabər olacaq. Siz necə düşünürsünüz? Baxın, hər bir ədədin 25 faizini tapırıq, düzdür. Deməli, Səbinin 25 faizi və 124'ün 25 faizini tapsaq, təbii ki, 124'ün 25 faizi daha böyük olacaq da. Niyə? Çünki, baxın, 80 124'dən kiçikdir də və bunları eyni hissələrə bölürük. Kiçik ədədi də eyni hissələrə bölürük, yəni 25 faizini tapırıq, həmçinin böyüyün də 25 faizini tapırıq. Böyüyün, belə deyək də, hissələri daha çox olacaqdır, daha böyük olacaq, düzdür mü? Deməli, deyirik ki, 124'ün 25 faizi daha böyük olacaq. Gəlin, tapaq, indi yoxlayaq, görək, düz mü deyirik, səhv mi deyirik? Birinci nə edirik? 80'nin 25 faizini tapırıq. Ədədin faizini tapanda ədədi 100'ə bölüb, nə edirik? 25'ə vururuq. Yəni, faiz göstərən ədədə vururuq. Bundan belə yazın. Bərabərdir. 80'i 100'ə böldük, deyir 0,8. Vursaq 25'ə görə neçə edir? Virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 8'i vururuq 25'ə. 8'i 20'ə vursaq, eləyəcək 160. 8'i 5'ə vursaq 40. 160'ın da üstünə 40 gəlsə, eləyəcək 200. Deməli, 8'i 25'ə vursaq, eləyir 200. Virgüldən sonra bir rəqəm var. Deməli, tapdığım cavabda da virgüldən sonra bir rəqəm olmalıdır. Sayaq 1. Kəsirsənin sondakı 0 bizə lazım deyil deyib silirik. Cavab oldu 20. Keçən növbətiyə 124'ün 25 faizini tapırıq. Yəni 124'ü 100'ə bölüb 25'e, yəni faiz göstərən ədədə vururuq. Bərabərdir. 124'ü 100'ə bölsək, 1,24 eləyəcək. Vursaq 25'ə görə neçə eləyəcək? Virgül nəzərə almadan vurmanı yerinə yetiririk. 124'ü 25'ə vuraq tez. Deməli, eləyəcək 3100. Kalkulyatorda vurdum. 3100 elədi. Və baxırıq, virgüldən sonra 2 rəqam var. Deməli, tapdığım cavabda da virgüldən sonra 2 dənə rəqam olmalı. Sayaq 1, 2, virgül. Kəsirsənin sondakı sıfırlar bizə lazım deyil deyib silirik. Cavab oldu 31. Baxın, 124'ün 25 faizi 80'in 25 faizindən böyükdür. Müqayisə edə bilərik ki, 20 və 31 deyirik ki, 20 31'dən kiçikdir və yaxud 31 20'dən böyükdür. Bitdi. Keçək 4-ə. Aha. Dördüncü nə deyir bizə? Deyir ki, futbol meydançasında qapının eni hündürlüyündən 3 dəfə böyükdür. Qapının hündürlüyü 2 metr 44 santimetrdirsə, eni nə qədərdir? Deməli, biz qapının enini tapmalıyıq. Çox asandır bəslində. Bilirik də, futbol meydançasında qapı necə olur? Gəlin, qapını çəkək. Belə bir qapı fikirləşim belə. Burada da nə bilim, qapıçıları tutaq ki. Nəysə, bu qapıdır. Və bizə deyir ki, qapının eni hündürlüyündən 3 dəfə böyükdür. Hündürlük hansı olar sizcə? Bu olar, yoxsa bu? Təbii ki, bu olar da. Bu nədir? Hündürlüydü də. Hündürlük yüksəlir. Buradan belə hoppanır. Tutaq ki, topu tutur. Gələn topu, deməli topu tutur. Buradan gələn topu tutur, düzdür. Yaxşı. Bizə deyir ki, eni, yəni baxın bu, hündürlüyündən, yəni bundan, tünd rəngi olandan 3 dəfə böyükdür. Deməli, hündürlüyü nədir bilmirəm, x-dir. Amma bilirəm ki, n bu hündürlüydən, yəni x-dan 3 dəfə böyükdür. Yəni nəyə bərabərdir? 3 vur x-a, yəni 3 x-a bərabər. Aydındır. Bizə deyir ki, qapının hündürlüyü 2 metr 44 santimetrdirsə, n-i nə qədərdir? Hündürlüyü verilib də, x verilib ki, nəyə bərabərdir? X 2 metr 44 santimetrə bərabərdir. Hündürlüyü verilib. N nə qədər olar? N tapmaq üçün nəyəyərik? 3x-ı taparıq. Çünki biz bilirik ki, N hündürlüydən 3 dəfə böyükdür. Deməli, mən hündürlüyü, yəni 2 metr 44 santimetri 44 santimetri vursam 3-ə nəyi tapacam? N-i tapacam. Gəlin, həll edək. Bu da bərabərdir. Nəyə? Hətta belə eləyib bir dəqiqə. 3 vurulsun. Bu ardıcılıqla gedək də. Nə? Hündürlük, yəni 2 metr 44 santimetr. Bu da bərabərdir. 3-ü birinci metrə vuracaq, yəni 2 metrə vuracaq, eləyəcək 6 metr. Sonra 3-ü vuracaq santimetrə, yəni 44 santimetrə. 3-ü də vursaq 44-də neçə eləyəcək? Deməli, 3-ü vururuq 40-a 120, 3-ü vururuq 4-də 12, topladıq
120'nin üstüne 12 geldi, yine de 132 santimetre. İndi cevabımız belə mi qalacaq? Yox. Niyə? Çünki mən 132 santimetre baxanda görürəm ki, burada 1 metr var. Çünki mən bilirəm ki, 1 metr 100 santimetredir. Bu da nədir? 132 santimetredir. Yəni 100 üstə gəl 32-dir, düzdür. Deməli, bunun içində 1 metr var. O 1 metri götürərəm, 6 metrin üzərinə əlavə edərəm, eləyər 7 metr. Geridə nə qalar? Santimetrin içində nə qalar? 132-dən 100-ü çıxdım, nə qaldı? 32 santimetr qaldı. Deməli, biz nəyi tapdıq? Biz qapının enini tapdıq ki, 7 metr 32 santimetrə bərabərdir. 149-cu səhifənin izahı bitdi. Ümid edirəm ki, hər bir tapşırıq sizə aydın oldu. Hələlik növbəti səhifələrin, növbəti tapşırıqların izahında görüşərik. Sağ olun.